Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikan Səsinin televiziya studiyasında Leyla Kərimovadır. Bugünün əsas xəbərləri. Federal hakim Trumpın sığınacaq məhdudiyyətini blokladı. Şimali Koreya 2 ballistik raket sınağı keçirib. Puerto Rikanın qubernatoru istifa verəcəyini elan etdi. ABŞ-ın federal hakimi çərşənbə günü Trump administrasiyasının 10 gün öncə miqrantların Birləşmiş Ştatlara gələrkən başqa bir ölkədən keçib orada sığınacaq tələb etməyiblərsə, onların ABŞ-da sığınacaq ala biləcəklərinə dair tətbiq etdiyi qaydasının qarşısına alan ilkin qərar verib. Şimali Kaliforniya dairəsinin federal hakimi John Seager öz qərarında bildirib ki, Konqres başqa ölkədə alternativ təhlükəsiz çıxış yolu olan miqrantların sığınacaq almalarının qarşısına almağa imkan yaradır. Lakin onların həmin ölkədə dərhal zərər görməyəcəyi və təqib olunmayacağına dair zəmanətin olmasını tələb edir. Bundan öncə isə Vaşinqtonun federal hakim Timothy Kelly qaydanı blok etməkdən imtina edərək deyib ki, bu qaydaya etiraz edən miqrantların haqlarının müdafiə qrupları qaydanın miqrantlara dərhal ziyan vuracağını sübut edə bilməyib. Trump administrasiyasının bu qərarla bağlı apellyasiya məhkəməsinə müraciət edəcəyi gözlənilir. Prezident Trumpın başlıca prioritetlərindən biri Mərkəzi Amerikadan Birləşmiş Ştatlara miqrant axınının qarşısını almaqdır. Bu istiqamətdə o, sərhədi nəzarət sistemini gücləndirmiş və Meksika hökumətinə mühacirətin qarşısını almaq üçün təzyiq qoymuşdur. Cənubi Koreyanın müdafiə rəsmisi Şimali Koreyanın cümə axşamı dənizə 2 raket atdıqdan sonra Seulun Şimali Koreyanın hərəkətlərini yaxından izlədiyini deyib. Raketlərin buraxılması çox güman ki, Pyongyanın ABŞ ilə nüvə danışıqlarına təsir imkanlarını artırmaq məqsədi daşıyır. Cənubi Koreya hərbi qüvvələri raketlərin Şimali Koreyanın şərqində yerləşən Vonsan şəhəri yaxınlığından atıldığını söyləyib. Ötən həftə Şimali Koreya ABŞ və Cənubi Koreyanın birgə planlı hərbi təlimlərini davam edəcəyini təqdirdə Pyongyanın getlər arası ballistik raket buraxılışını və nüvə silahlarını bərpa edəcəyini bildirib. Prezident Donald Trump və Şimali Koreya lideri Kim Jong-un keçən ay iki Koreyanın ayran demilitarizasiya zonasında görüşüb və danışıqların bərpasına dair razılıq əldə ediblər. Birləşmiş Ştatların birgə qərargahlar rəisinin NATO rəsmiləri şəhərdə yığıncaq keçirdiyi bir vaxt cümə axşamı Əfqanistanın paytaxtı Kabuldə həyata keçirən 3 bomba hücumu azı 15 nəfərin ölümünə səbəb olub. Mədən və Yanacaq Nazirliyinin işçiləri olan avtobusa hücum zamanı ölənlərin olduğu və 27 nəfərin yaralandığı bildirilib. Ölənlər arasında 5 qadının və uşağın da olduğu deyilib. Bu hücumdan bir neçə dəqiqə sonra isə intiharçının özünü həmin yerdən bir neçə metr aralıda partlatdığı və azı 7 nəfərin öldüyü, 20 nəfərin yaralandığı xəbər verilib. Hücumların məsuliyyətini 2001-ci ildə Birləşmiş Ştatların başçılıq etdiyi ordu tərəfindən devrilən və yenidən İslam qanunlarını tətbiq etmək istəyən Taliban üzərinə götürüb. Taliban sözçüsü Zabihullah Mücahid 9 xarici əskərin öldürüldüyünü və 2 maşının sıradan çıxdığını desə də, hökumət rəsmiləri bu məlumatı təsdiq etməyib. Puerto Rico qubernatoru Ricardo Rossello nifrət xarakterli mesajlar və korrupsiya ittihamları ilə bir neçə gün davam edən küçə etirazlarından sonra istifa edəcəyini bildirib. Etirazlara səbəb jurnalistika istintaq mərkəzinin qubernator Rossello və bir neçə yüksək səviyyəli rəsminin onlayn-də bir-birlərinə 2017-ci ildə 3000 nəfərin ölümünə səbəb olan və adanı aylarla elektriksiz qoyan Maria qasırğasının qurbanlarına hörmətsizlik ifadə edən mesajlarını dərc etməsi və Rossellonun siyasi rəqiblərinə qarşı çoxsaylı qadınlara nifrət xarakterli mesaj göndərməsi olub. Mən anlayıram ki, bu vəzifədə qalmağım ölkənin uğuru üçün çətinlik yaradır. Tələbləri dinlədikdən, ailəmlə danışdıqdan və uşaqlarımı haqda düşündükdən sonra bu qərara gəldim. Dərin kədər hissi ilə 2019-cu ilin avqust ayının 2-sində qubernator vəzifəsindən istifa verəcəyimi açıqlayıram, Rossello bildirib. Rossello çərşənbə axşamı gecə televiziya vasitəsilə etdiyi çıxışında ədliyyə katibi Wanda Vasquez-in onun vəzifəsini davam edəcəyini bildirib. Rossellonun istifa xəbəri San Juan küçələrində qeyd edilib. Ricardo Rossello ümid edir ki, onun qərarı Puerto Rico-nun rifahı üçün əsas olan insanların bir-biri ilə barışması üçün çağırışdır. Bu həftənin əvvəlində Rossello növbəti il yenidən seçkilərə qatılmayacağını söyləyərək, yeni mütərəqqi partiyasının lider vəzifəsindən çıxıb. Prezident Donald Trump Rossellonu tamamilə səriştəsiz rəhbərliyinə görə tənqid edib. Trump Rossello və digər Puerto Rico səlahiyyətləri ilə 3000 adamın ölümə səbəb olan və adanı aylardır elektriksiz qoyan Maria qasırğasına reaksiya ilə əlaqədar qarşı durmaya girib.
Bugünlük bu qədər. Vaşıqdan Amerikan Səsinin televiziya studiyasından mən Leyla Kəmir sizinlə sağlaşıram. Siz Amerikan Səsinəmiş olduğu kimi Amerikanın Səsi nöqtəzəmə davam edin. Sağ olun, salamat qalın.